harda miyada ziyan deyib ki, 1000 manatdan çox ziyan deyib. Elə qardaşımın xəsarət demirəm. Özüm də ki, 15 sutka yatmışam ədalətsiz yerə. Proz əməkdaşları gözümün altını qaraltmışdı. Heç bir mənə həkim təklifi eləmədilər. Mən elədim, dedi ki, öz-özünə sağalacaqsan. Bir müddət öncə kanalımıza müraciət edən şikayətçi Ceyhun Qurbanov bildirmişdi ki, Masallı rayon polis idarəsində təzyiqlərə və təhqirlərə məruz qalıb. Polis idarəsində döyüldüyünü iddia edən şikayətçi bununla bağlı lazımi qurumlara müraciət etdiyini, amma heç bir nəticə əldə etmədiyini bildirmişdi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran rayonunda regional qrupunun baş inspektoru polis leytenantı Məhəmməd Rzayev redaksiyamıza müraciət ünvanlayaraq Ceyhun Qurbanovun bu iddialarına etirazını bildirib. Müraciətdə deyilir. Masallı rayon sakini Ceyhun Qurbanovun rayon polis şöbəsində təzyiqlərə məruz qalması barədə iddiaları əsassızdır və həqiqəti əks etdirmir. Kanal 13 olaraq hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazır olduğumuzu bildiririk və buna görə polis leytinantı Məhəmməd Rzayevlə telefon əlaqəsi yaradaraq onun məsələ ilə bağlı fikirlərini öyrəndik. Masallı rayon sakini Ceyhun Qurbanovun rayon polis şöbəsində təzyiqlərə məruz qalması barədə iddiaları əsassızdır və həqiqəti əks etdirmir. Masallı rayonunun Xırmandalı kənd sakinləri Qabil Abbasov və qonşusu İlqar Əsədov iyun ayının 5-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə müraciət edərək, həmkəndliləri Nəriman Qurbanovun və oğlanları Ceyhun Qurbanov və Qiyas Qurbanovla birlikdə onların evinə gələn yolu qazaraq yararsız hala saldıqlarını bildiriblər. Həmin məlumat əsasında Masallı rayon polis şöbəsində əməkdaşları hadisə yerinə gedib və bu zaman Ceyhun Qurbanov tərəflər arasındakı münaqişəni sakitləşdirməyə çalışan polis əməkdaşlarına qarşı nalayiq ifadələr işlədib. Polis əməkdaşlarının Ceyhun Qurbanovu nizam intizama dəvət etmələrinə baxmayaraq, o polis əməkdaşlarının qanuni tələblərinə qəsdən tabe olmayaraq, cəmiyyət içərisində nalayiq hərəkətlərini davam etdirib. Bununla əlaqədar olaraq Ceyhun Qurbanov polis əməkdaşları tərəfindən Masallı rayon polis şöbəsinə gətirilib və onun barəsində inzibati protokol tərtib edilərək baxılması üçün Masallı rayon məhkəməsinə göndərilib. Masallı rayon məhkəməsinin qərarı ilə Ceyhun Qurbanov 15 gün müddətinə inzibati qaydada həbs edilib. Ceyhun Qurbanovun güya Masallı rayon polis şöbəsində döyülməsi barədə iddialarının isə heç bir əsası yoxdur və uydurmadır. Əlavə olaraq qeyd edirik ki, Ceyhun Qurbanov 2014-cü ildə Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 38.1-ci döymə, 2016-cı ildə 157-ci maddəsi ilə inzibati qaydada həbs edilib, 2018-ci ildə isə Cinayət Məcəlləsinin 128-ci maddəsi ilə məhkum olunub. 2019-cu ilin 5 iyun tarixində həmçinin Ceyhun Qurbanov və qardaşı Ruhil Qurbanov həmkəndlisi Aqil Məmmədovla aralarında olan torpaq münaqişəsi ilə bağlı Ruhil Qurbanov idarə etdiyi avtomobillə Aqil Məmmədovun idarə etdiyi VAZ-2107 markalı avtomobili qəsdən vurub və sonra isə aralarında dava baş verib. Həmin faktla bağlı da rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılıb.